Mobil cihazların, smartfonların sayı artdıqca, müəssisələr müştəri cəlb etmək üçün innovativ üsullar təqdim edir. Xüsusilə kiçik və böyük bizneslər üçün mobil tətbiq xidmətinin artırılması son dövrlərdə ideal həll yoluna çevrilib. Tətbiq daxili məlumatların toplanması və təhlili üçün nəzərdə tutulan mürəkkəb alətlər vasitəsilə proqram tərtibatçıları müştərinin istəklərinə daha yaxından bələd olur. Statistikaya əsasən 2020-ci ildə istifadəçilər öz cihazlarına 218 milyard mobil tətbiq yükləyiblər. Onlar ümumilikdə mobil proqramlara 143 milyard dollar xərcləyiblər. 2022-ci ilə qədər isə müəssisə mobilliyinin 510,39 milyard dollar dəyərində olacağı təxmin edilir. Bundan başqa rəqəmsallaşmaya investisiya qoyuluşu və mobil əlaqəli ağıllı obyektlərin artması bazarın böyüməsini təmin edir. İstənilən bir qurum və yaxud da şirkət üçün əsas məsələ istifadəçilərinə və ya müştərilərinə çatmaqdır. Bunun daha rahat yolu hansıdırsa, yəni o müştərilərinə daha rahat hansı versiyanı sata bilirsə, hər bir şirkətin seçimi bu olur. Əvvəllər ola bilsin ki, veb-saytlar müəyyən qədər əhəmiyyətli idi, şirkətlər elə versiya ilə müştərilərinə və yaxud da istifadəçilərinə çata bilirdi. İndi isə istifadə potensialı olaraq mobil tətbiqlər daha önə keçib. Yəni mobil tətbiqlər günümüzdə daha çox istifadə olunur. Buna görə şirkətlər artıq yönümünü daha çox mobil tətbiqlərə verir, mobil tətbiqlər üzərindən öz istifadəçilərinə, müştərilərinə çata bilirlər. Təbii ki, bunun başqa bir versiyası da var, başqa bir səbəbi də var. Bu hansı ki, mobil tətbiqlər seçildikdə istifadəçilərlə daha yaxşı kontakt qurula bilir. Yəni, bugün mobil cihazların istifadə faizi bilirik ki, yüksəkdir və bu mobil cihazlar bizə istifadəçilərin datalarını daha geniş şəkildə çatmaq şansı verir. Web üzərində bizim istifadəçini tanımaq imkanlarımız çox aşağıdır. Çünki web bizə yalnız müəyyən funksiyaları icazə verir istifadə eləməyə. Məsələn, biz mobil tətbiqdə istifadəçi mobil tətbiqi yükləyəndən sonra ona onun məlumatlarını, hansı ki istifadəçi icazə verir və bizə lazımdır, o tətbiqin ömrü boyu saxlaya bilirik. Sonra mobil tətbiqdə elə şeylər var, məsələn, kameralardan istifadə, GPS naviqasiyadan istifadə, NFC imkanlarından istifadə, hansı ki web üzərindən ya mümkün deyil, ya da çox çətindir. Mobil cihaz bizim iş və həyat tərzimizdə təbii ki, biz başlayırıq üstünlük verməyə ki, bu xidmət də burada olsa yaxşı olar, o xidmət də burada olsa yaxşı olar, ödənişlər olsa yaxşı olar, adi artıq bilet alırıq harasa, o yaxşı olar. Və təbii ki, belə deyək də, istənilən texnologiya insanın həyat tərzini izləyir. Artıq mobil tətbiqlər də bizim həyat tərzimizi izləyir və ona görə qurumlar, banklar, şirkətlər hamısı buna doğru yönəliblər və çox da, belə deyək də, düzgün bir yanaşmadır o tendensiyanı izləmək. Sahələrə uyğun hər sahənin özündəki tələblərdən də asılıdır. Bank tətbiqlərində birinci növbədə dediyim kimi sürət əsasdır və təhlükəsizlik. Təhlükəsizlik ondan da yüksəkdir. Sürət ona görə ki, siz bankla gördüyünüz işlərin çoxunda bir şey edirsiniz və onun nəticəsini görmək istəyirsiniz. Çünki siz ucaya ya pulu ödəmişsiniz, ya kimsə sizdən pul göndərəcək, onu həmən istəyirsiniz və təhlükəsizlik də aydın məsələdir. Digər tətbiqlərdə ola bilər ki, orada dizayn daha önəmlidir, digər şeylər yox. Bəzilərində yenə sürət önəmlidir, məsələn, sosial applicationlarda kimsə sizə yazır, o dəqiqə bunu görmək istəyirsiniz. Son zamanlarda satış sahəsində daha çox mobil tətbiqlərə ehtiyac olur, yəni hər hansı bir məhsulların müştəriyə çatdırılması mövzusunda. Təbii ki, satış prosesi bizim üçün daha da çətindir. Nəyə görə? Çünki orada onlayn ödəniş mövzuları var, bu kart məlumatlarının daxil olması və s. bunun təhlükəsizliyini təmin eləmək digər hər hansı məlumat xarakterli bir tətbiqdən daha çətindir. Çünki burada həm SSL sertifikatlar və kartların məlumatlarının qorunması və s. prosesi var. Bu bizim üçün daha çətin bir prosesdir ki, yəni müştərinin bu datalarının oğurlanması və yaxud da hər hansı şəxslərin ələ keçirilməsi daha ağır itkilərə səbəb ola bilər. Ona görə də biz daha çox belə tətbiqlər üzərində ağır iş prosesi aparırıq ki, hər hansı açıqlar qalmasın.
layihənin ölçüsündən və əhatə dairəsindən asılı olmayaraq, uğurlu yol xəritəsinin təyin edilməsi mobil tətbiq təşəbbüsünü daha real hala gətirir. Tətbiqlərin effektiv inkişaf prosesi əsasən strategiya, təhlil və planlaşdırma, UI və UX design, proqram inkişafı, sınaq, yerləşdirmə və dəstək kimi mərhələlərdən ibarətdir. Mobil proqramların hazırlanması prosesinin birinci mərhələsi ideyanı uğurlu proqrama çevirmək üçün strategiyanın müəyyənləşdirilməsidir. Bu mərhələdə tətbiq ideyası formalaşmağa başlayır və real layihəyə çevrilir. Təhlil və planlaşdırma istifadəçi təlimatlarının müəyyən edilməsi və ətraflı funksional tələblərin qeyd olunması ilə başlayır. Tətbiqin uğuru istifadəçilərin onun bütün xüsusiyyətlərini nə dərəcədə mənimsəməsi və faydalanması əsasında müəyyən edilir. Mobil tətbiq etmənin UI-UX dizaynının məqsədi isə interaktiv və intuitiv istifadəçi təcrübəsi yaratmaqdır. Proqram təminatının inkişafı, texniki arxitekturanı müəyyənləşdirmək məhsulun ərsəyə gəlməsində açar mərhələdir. Mobil tətbiqlərin hazırlanması zamanı, hər tərəfli keyfiyyət təminatı testi isə proqramları sabit, istifadəyə yararlı və təhlükəsiz edir. İlk növbədə biz başa düşməliyik ki, biznes şərtlər, biznes tələblər nədir? Yəni bu müştəri nə istəyir? Bu müştəri müxtəlif belə deyək, şirkət, qurum və s. ola bilər. İlk növbədə onu analiz etməyə başlayırıq. Və burada mobilin özünün belə deyək, bu gün bir gündəm olsa da onun özünün development çətinlikləri də var. Siz ekranın belə deyək də kompüter ekranı böyükdür. Siz orada çox eyni vaxtda çoxlu məlumatı göstərə bilərsiniz. Amma mobildə elə deyil. Mobildə sizdə limitli bir ölçü var. O ölçüdə müəyyən dataları göstərməlisiniz. Başlayırsınız analiz eləməyə ki, bu tətbiqdə mən nələri göstərəcəm? Bu tətbiq ümumiyyətlə nə iş görür? Bu proses biz deyirik sistem analiz və biznes analizi. Mobil tətbiqlər iki hissədən ibarət olur. Bir istifadəçinin əlində saxladığı o fiziki proqram, bir də bizim serverlərimizdə işləyən onun backend hissəsi deyirik, həmin hissə. Yəni siz hər hansı bir əməliyyat eləmək istəyəndə tutaq ki, bu telefondakı tətbiq internet üzərindən bizim serverlərə müraciət edir və proses orada baş verir. Buna görə də tətbiqin inkişaf etdirilməsi, yəni yazılması başlayanda iki yola ayrılır. Backend developerlar server servislərini yazır, backend servislərini yazır. Frontend developerlar həm dizaynı işləyir və o servislərə qoşulmanı təmin edirlər. Kod mərhələsində əsas etibarilə şirkətlər bugün cross-platform kodlama deyilən metodu istifadə edir. Bu hansı ki, bir kod yazımı ilə biz həm Android cihazlara, həm də iOS cihazlara mobil tətbiq yarada bilirik, mobil tətbiq belə deyək, kodlaya bilirik. Digər versiyada isə əvvəllər, yəni belə deyim, bir müddət əvvəl şirkətlər daha çox native, yəni native yazılımla mobil tətbiqləri yaradırdılar. Bu həm maliyyət olaraq daha çox xərc tələb eləyirdi, həm də ki, yaranma müddəti, yəni yazılım müddəti daha uzun olurdu. Buna görə də indi şirkətlər daha çox belə deyim, cross-platform kodlama metodundan istifadə edirlər. Bu dizaynların özlərinin çəkilməyi bəzən qısa görsənir, asan görsənir ki, bu nədir? Götürdük müəyyən elementləri birləşdirdik, dizayn alındı. Əslində elə deyil. O tərəfində biz baxsaq, biz başlamalıyıq ki, məsələn bura bu hissəyə qoyulmuş bir belə düymə var. Bu düymə niyə yaşıldı, niyə qırmızıdır? Hətta ona qədər enməliyik. Təbii ki, ilk əvvəldə biz hər bütün elementləri nəzərə ala bilmərik. Bu artıq istifadə vaxtı da qaydan belə deyək də qeydlərin əsasını inkişaf elətdirir, amma ilkin vaxtda onun bütün ekranları çəkilir. Məsələn, bizim hazırladığımız tətbiqlər var ki, onun 150-yə yaxın ekranı var və o 150 dənə ekranın hamısı çəkilir və onun ssenarisi hazırlanır. Yəni bu ekrana basılanda bu gələcək, buradan bura keçid olacaq. Hətta sizə deyim ki, son tətbiqlərdə o qədər təcrübəmiz artır ki, onun xəta ekranlarına qədər çəkməyə çalışırıq ki, hansı xəta ekranı necə görsənməlidir, necə etməlidir. Test mərhələsini biz keçməliyik. Hansı ki, tətbiq yaradıldıqdan sonra onun içində çox sayda baqlar olur, çox sayda açıqlar olur. Bunlar üçün bizim test qruplarımız olmalıdır. Yəni test eləyə biləcək həm cihazlarımız, həm şəxslərimiz olmalıdır ki, bu tətbiq üzərində test prosesini apara bilsinlər. Test prosesi yekunlaşdı və biz baqların əsas hissəsini bağladıq. Yəni baqlar hansı ki, açıqları bağladıqsa, bundan sonra artıq biz yayım, yəni publish mərhələsinə keçə bilərik. Bu hansı ki, Play Store, App Store üzərində biz artıq öz tətbiqimizi yayımlayırıq.
istifadəçi vərdişləri çox dəyişən bir şeydir. Mən bu sahədə olduğum 4 il ərzində çox fərqli trendlər olub da. Məsələn, Google bir tərəfdən material design çıxartdı, ondan sonra ondan imtina elədilər. Bəzən menyular populyar idi, application-larda sağdan çıxan menyu. İndi o menyuları tamam itirirlər, nə bilim, Instagram'a, Facebook'a oxşatmağa çalışırlar. Yəni bu çox dəyişilən bir şeydir. Onun üçün də həmişə marketə və trendlərə nəzarət yetirmək lazımdır ki, həmişə bu dalğalardan geri biz qalmayaq. Biz izləyirik gündəlik istifadə edilən tətbiqlər milyonlarla dünyada, məsələn, hətta milyardı vurub da artıq Facebookdur, WhatsAppdır, Instagramdır. Burada o tətbiqlər istifadəçilərə vərdiş qazandırıb. Məsələn, biz oradan elementləri oğurluyuruq ki, artıq biz bilirik ki, məsələn, plus düyməsi burdadır. Biz bunu götürüb sola qoymağı mənasızdır. İnsanlar Facebookda buna öyrəşiblər. Bəzən sifarişçi istəyir ki, yox, mən burada xoşlanıram. Biz ona izah edirik ki, xeyr də bu burdadır. Əslində müştəri vərdişləri və ya istifadəçi vərdişləri regional olur çox vaxt. Yəni bu regiona görə dəyişir. Məsələn, lokal bir tətbiq hazırladıqda müştəri vərdişləri tam fərqli olur. Qlobal tətbiq hazırladıqda tam fərqli olur. Yəni siz qlobal bir tətbiq hazırlayırsınızsa, burada tam fərqli belə nüanslara nəzər yetirməlisiniz. Amma lokal tətbiqlərdə biz əsasən yerli bazardakı istifadəçilərin davranışlarını, bundan öncə yaradılmış tətbiqlərə olan davranışlarını və yaxud da hansından daha çox istifadə edirlər, nəyə görə bunu seçirlər, qeydiyyat rahatlığı bunda necədir? Yəni biz əsas o nüanslara nəzər yetiririk və bizə hər hansı bir müştəri gəldikdə tətbiq hazırlamaq üçün biz həmin təklifləri müştəriyə çatdırırıq. Yəni bundan öncə olmuş təcrübəyə əsasən bu istifadə Azərbaycan bazarında, yerli bazarda daha çox qabarıq şəkildə istifadə olunur. İstifadəçilər bu tətbiqləri daha çox bəyənirlər. Yəni biz bunları müştəriyə çatdırırıq. Mobil tətbiqdə biz daha çox istifadəçi məlumatları əldə edə bilərik. Amma ümumiyyətlə biz sifarişçimizə də həmişə məsləhət görürük ki, siz ona sizə lazım olan məlumatları soruşun da. Məsələn, adam tətbiqi istifadə eləyir, tutalım ki, belə deyək də, bonus proqramıdır. Orada proqram açılanda soruşur ki, sizin bütün kontakt siyahısına icazə istəyir. Təbii ki, o əməliyyat sistemləri bunu daha da hər keçən il inkişaf elətdirirlər qarşısını almaq. Amma yəni bunu soruşmaq artıq bu sənə nəyə nə lazımdır? Bu lazım deyil bu məlumatları yığmaq. Amma məsələn bəzən lazım olur ki, bəli, biz hansı əməliyyata görə geolokasiyanı istəyirik. Məsələn, xüsusi əplərimiz var ki, onlar daxildə istifadə olunur. Orada mütləq geolokasiyanı istəyirik ki, görə bu əməliyyat hardan icra edilib. Yəni əhəmiyyət çox əhəmiyyət daşıyır. Amma dediyim kimi, limitli qədər götürmək lazımdır. Sizə lazım olanı götürmək lazımdır. Bəzən artığını da götürürlər. Götürməyə çalışırlar tətbiq hazırlayanda. Bu heç də yaxşı bir şey deyil. Bunun əsas istiqamətləri odur ki, istifadəçinin mümkün qədər minimal məlumatlarını yığaq. Hansı ki, bunlar həssas məlumatlardır və onları mümkün qədər təhlükəsiz şəkildə saxlayaq. Məsələn, iOS platforması üzrə Apple-ın özünün texnologiyaları var ki, həmin texnologiyalar məxfi məlumatları enkripsiya eləyir, şifrələyir və həmin məlumatları açmaq mümkün deyil də. Yəni ancaq belə bir telefonu açmaq üçün hansısa şirkət milyonlar xərcləsin, gərək açsın. Mobil tətbiq hazırlananda əslində təhlükəsizlik mövzusu artıq onun kodlanma mərhələsindən nəzərə alınır. Yəni siz tətbiqə başladığınız andan bütün kod yazımları, yəni kod yazılışları təhlükəsizliyə əsaslanmalıdır. Orada hər hansı bir kod açığı buraxmamalısınız və yaxud da backend API-lər yazılarkən siz orada əlaqələrin düzgün qurulmasını təmin etməlisiniz. Yəni bu mərhələlərdə siz təhlükəsizliyi təmin edirsiniz. Test müddətində isə o açıqlar daha da ortaya çıxır. Yəni siz özünüz də belə deyək, hər hansı bir hacker kimi və yaxud da hər hansı müdaxilə edəcək bir şəxs kimi öz tətbiqi müdaxilə edirsiniz öz test qruplarınızla. Uğurlu mobil tətbiq üçün birinci, yəni bu uğur müştəriyə bağlıdır da. Biz dünyanın ən yaxşı tətbiqini yazsaq da, əgər müştəri onu istifadə eləmirsə, bu uğurlu deyil. Buna görə birinci müştərini başa düşmək lazımdır və bütün komanda, bütün şirkət bu anlayış üzərində qurulmalıdır ki, müştəri üçün yazılır bu. Bu olandan sonra komanda daxilində
nə olduğu çox da önəmli deyil. Çünki hamı o tətbiqi mükəmməl etməyə çalışırsa, bu axırda onsuz da mükəmməl olacaq. Mobil tətbiqi əsas uğurlu eləyən amil istifadəçinin fikirlərini nəzərə almaqdır. Yəni, biz mobil tətbiqi ilk MVP metodunu, MVP variantda yaratdıq, onu yükləyib Play Store və yaxud da App Store-a. İstifadəçilərin feedback-i əsasında biz nə qədər daha tez geri dönüş eləyib, mobil tətbiq üzərində yeniləmə eləyiriksə, biz o qədər uğurlu olacağıq. Əgər istifadəçi fikirlərini qəbul eləmirsə, biraz daha egoist bir düşüncə ilə yanaşırıqsa mövzuya, bizim orada uğurumuz müəyyən qədər aşağı olacaq. Çünki proqramı istifadə edən istifadəçidir və onun üçün biz maksimum sayda bir UI, maksimum sayda bir funksionallıq yaratmalıyıq ki, o da hətta yerli bazarda da biraz bu sahədə, belə deyim, daha çətinlik yaşayır insanlar, yəni IT-yə öyrəşmədə adi bir istifadəçini deyirəm. Yəni daha çətinlik yaşayır deyə biz onun üçün maksimum rahatlıq yaratmalıyıq ki, o da bizə yaxşı bir istifadəçi olsun, davamlı bir istifadəçi olsun. Sifarişçilər olur, nə bilim, insanlar ideyaya gəlir, startaplar yazırlar. Heç bir halda uzun vadəli düşünmək lazım deyil ki, bunu da nəzərə alım, onu da nəzərə alım. Siz bilmirsiniz ümumiyyətlə istifadəçiniz o tətbiqlə necə. Mən dəfələrlə görmüşəm ki, il yarım soft yazılıb, 2 il soft yazılıb, proqram təminatı, tətbiq hazırlanıb, 1000 nəfər yükləyib. Cəmin 1000 nəfər işlədir. Tətbiq var ki, 2 həftə, 3 həftə yazılır, nə bilim, xaricdə bu ümumiyyətlə çox olur və bizim özümüzdə də olub ki, birdən-birə 20-30 min yüklənib, xaricdə olub ki, tətbiq qoyulub marketə, yəni milyondan yüklənib, dəyəri qalxıb bir neçə milyon dollar olur. Yəni o qısa zamanda buraxmaq lazımdır. İlklər var da, o olmazsa olmazları düzəldib buraxmaq lazımdır. Mobil proqramların geniş istifadə olunmasının digər səbəbi onların süni zəka, IoT, maşın öyrənilməsi və bulud sistemi kimi qabaqcıl texnologiyalara inteqrasiya edə bilmələridir. Xüsusilə geyilə bilən cihazları smartfonlarla birləşdirmək gələcək nəsil mobil proqramların inkişaf strategiyalarına təsir edəcək və istifadəçi təcrübəsini təkmilləşdirəcək. Digər bir tərəfdən tətbiq etmələrə daxil edilən chatbotlar müəssisə arenasında dalğalanmalar yaradır. Çünki bu iki texnologiyanın birləşməsi istifadəçilərə fərdi yanaşma yaratmaq üçün böyük həcmdə məlumat toplamağa kömək edir. Mobil tətbiqlərdəki artım şirkətlərdə məlumatların çoxalmasına gətirib çıxarır. Bu da data saxlanılmasında çətinliklər yaradır. Məhz bulud yaddaşı problemin öhdəsindən gəlmək üçün ən yaxşı seçim kimi dəyərləndirilir. Bu texnologiya vasitəsilə təhlükəsizlik tədbirləri və idarə etmə də asanlaşır. Gartnerin son statistikalarına görə bulud əsaslı tətbiqlərin bazar dəyəri 2023-cü ildə 101,3 milyard dollar olacaq. Apple, Samsung, Huawei kimi texnologiya nəhəngləri smartfon modellərinin hazırlanmasında maşın öyrənməsi və süni intellektdən istifadə edir. Süni intellekt isə mobil tətbiqlərə fərqli datalardan anlayışlar götürməyə imkan verir və istifadəçinin qərar qəbul etmə imkanlarını təkmilləşdirməyə yardımcı olur. Beləliklə, mobil tətbiq bazarı üçün əlverişli imkanlar təklif edir. Kadr ümumiyyətlə təkcə bizdə deyil, bu dünyada IT sahəsində kadr defisiti yaranır. Bunun da səbəbi aydındır. Yəni, indiyə qədər heç kim bu sahədə mühəndis olmaq istəmirdi, çünki tələbat müəyyən bir limitdə idi. Amma indi artıq hər keçən gün artır və həyatımızı mobil tətbiqlərsiz təsəvvür eləmirik və təbii ki, developerlərə də ehtiyac artır. Amma developerlərdə biliyinə görə, təcrübəsinə görə kateqoriyalaşdırılır. Yəni, siz baxmalısınız ki, hansısa bir tətbiq var ki, onu nə, bir il təcrübəsi olanla yazarsan, hansısa tətbiq var ki, mütləq orada 2 il yarım təcrübəsi, 3 il təcrübəsi olan və bu texnologiyalarda, bu tipli layihələrdə iştirak etmiş mütəxəssislə, kadrla davam etməlisən. Kadr problemdir. Yerli bazarda situasiya əslində bugün Azərbaycan texnologiya sektorunda yeni-yeni inkişaf eləməkdə olan bir ölkədir və yeni kadrlar yetişdirilir, bu sahədə ixtisaslı kadrlar yaranır, təhsil sahəsində bu yatırımlar olunur ki, biz hansı ki, IT sahəsində şəxslər yetişdirək. Amma yenə də bazarda hər hansı bir sahələr var ki, o sahələr üzrə IT axtardıqda və yaxud da proqramçı axtardıqda tapa bilmirsiniz. Çünki bu yeni-yeni formalaşan bir bazarda, məsələn, qlobalda hazırda populyar olan bir dili lokal bazarda siz həmin sahə üzrə proqramçı tapmağa əziyyət çəkirsiniz. Yəni, bu reallıqdır. Amma qlobalda artıq illərdir istifadə olunan dillər var, metodlar var ki, o üzrə artıq Azərbaycanda şəxslər yetişib, kadrlar yetişib. Yeni yaranan dillərdə isə biraz, belə deyək, kadr
kadrların yetişmesi prosesinden gedir. Ama bunun tək yolu kadr yetiştirmekdir, həmişə yetiştirirsiniz. Məsələn, biz şirkət olarak bir ara bir böhrana girirdik ki, biz kadr hazırlayırıq, kadr gedir. Sürekli başa düşdük ki, biz durmadan kadr yetiştirməliyik. Bizim işimiz, hətta development'ın yanısında, yanaşı, bu hazırlamaqla yanaşı kadr yetiştirməkdir.